Dünya TV'də sənin ulduzun səs yarışmasının növbəti mərhələsinə artıq start verildi. Sənin ulduzun? Özünə. Səsinə. İstedadına güvənən varsa... Bu meydan. Bu da siz. Bir maral varmış 15 yaşında, sevib sevilərmiş balaca yaşında. Dünya TV'nin efirində səs yarışması Sənin Ulduzun 3. Sən də qatıl, qalib ol. İştirak etmək istəyənlər aşağıdakı telefon nömrələrlə əlaqə saxlasınlar. Siz də ulduzunuzu seçin. Mənim ulduzum Aşıq Nəmir Fərhad oğludur. Bəs sən? Mənim ulduzum Güllərdir. Mən indi səhnəyə dəvət edirəm bizim, buyurun Namiq müəllim, zəhmət olmasa siz söyləyin və mən sonra... Namiq, zəhmət olmasa sən də gəl, Malahət, sən də gəl. Keçən həftə biz vurguladıq ki, bizim bu Malahət balamız buradan yarışmanı tərk elədi, amma yarışmanı tərk etməyinə baxmayaraq, amma sözün əsr mənasında çox gözəl oxudur, bəl bir gəncdir. Onu mən, o Sənin Ulduzun... Adlı televiziya müsahibəsinin Malahət İsmailə fərqlənmə iştirakçısı fəxri fərmana tərtib olunur. Layihə rəhbəri Namiq Fərhadoğlu, Dünya Müştəri Radio Şirkətinin prezidenti, çox hörmətli Damız müəllim Hüseynov tərəfindən. Bu sənin, təbrik edirik sənə. Məlahəti təbrik edirik. İnşallah buyur oxu. Malik, sən də sağ ol. Təşəkkür edirik, çox sağ olun. Və beləliklə, biz üçün anonsunu edək və sonra ifana keçid alaq. Əziz tamaşaçılar, əgər siz də bizim müsabıqəmizdə iştirak etmək istəyirsinizsə, Sənin Ulduzun 3 səs yarışmasının finalçısı qalib olmaq istəyirsinizsə, efirdən sonra və yaxud sabah səhər saat 10-dan etibarən layihəmizin rəhbəri Namiq Fərhadoğlu ilə əlaqə saxlaya bilərsiniz. Harada yaşamağınızdan asılı olmayaraq, dünyanın hər bir nöqtəsindən bizə Azərbaycandan DTV-yə buyurub gələ bilərsiniz. 050-733-3343 telefon nömrəsinə zəng edə bilərsiniz. Və efir boyudur, bəli, Namiq müəllim söylədiyi kimi telefon nömrə ekranda görsənir, siz onu görürsünüz. Buyurun, ya sabah səhər saat 10-dan zəng edin, ya da bugün efirdən sonra. Məlahət, buyur, səni təbrik edirəm, əzizim. Axşamınız xeyir, misiflərimi salamlayıram, bizə baxan tamaşaçıları salamlayıram. Namiq müəllim, mən sizə təşəkkür edirəm, çox sağ olun.
balaca dostumuz bizler için ifa edecek. Buyur. Ve neticeler hal-hazırda belədir. Ali Beylaqanlı 12% səsi var. Şamil Gədəbəyli də hal-hazırda 8% səsi var. 46% səs Vüsal Zəngilanlıdadır. Və Azərdə 34% səsi var. Sadiq, buyur canım. İfanı alaq. Salamıram. Müslüman heyətini salamıram. Başdan Namiq müəllim olmaq şərti ilə. Ozan ansamblını salamıram. Mirqasım ağasını salamıram. Sağ olun. Mən Beyləqan Rayan Dünyamallar kəndindən müziki müəllimim Ozan müəllimi salamıram. Sinif rehbərim Narda müəllimi salamıram. Beyləqan Rayan Dünyamallar kəndindən buradan salamlar göndərirəm. Canım, gə ifanı Allah. Çünki vaxtımız çox azdır, əzizim. Buyur. Sən ifanla bütün sənə baxan tamaşaçılara salam.
Bunun 9 yaşı var, bunun 12 yaşı olsaydı bunu yarışa ben koşardım. Ama söz veriyorum bunu, sen uzunmuşlara davet edecek bir dostun. Biz bu adı öyle çok düşüneceğiz inşallah. Sadık Bey'le kalı bu adı unutmayın. Namik Məllim, 6 dəqiqə vaxtımız var, Nüşabə xanım söyləyir. Var, mən, Lale xanım, belə deyək, təbii ki, bizim dəyərimiz, işlərimiz, əmi də, adaş da, Sabir Məllim də, Rəfa xanım da, biz fikrimizi bildirdik. Mən, yox, oxumaqla biz tamaşaçılarımızı salamladıq. Təbii ki, fikir bildirməyin nə mənası var ki, sorunluqdur. Mən Mədə xanım danışın. Mədən xanım, buyursun Mədən xanım. Amma çox üzr istəyirəm, Nuşabə xanım söylüyür ki, stop deyəm mi indi? Mədən xanım danışın, soru stop deyəm. Oldu. Ki, hələ bir kəlmə danışın, amma Mədən xanım amma bizdən biraz çox danışın. Çünki Mədən xanım oxumuyur, denir. Bəli. Buyurun, eşidirik sizi. Salamlayıram hər kəsi. Təbrik edirəm, necə deyərlər, hələ bilmirik. Hələ bilmirik kimdir qalib. Bəli. Bir neçə dəqiqə İnşallah. Mən çox üzr istəyirəm, sözünüzü balla kəsin, mənə söylədilər ki, stop deməliyəm. Beləliklə səs vermə nəticələrə biz stop deyirik. Son olaraq bu stopdur, sənin ulduzun 2. Bir neçə dəqiqədən sonra bəlli olacaq, kim olacaq əziz tamaşaçılar? Səslər hesablanır və sözü verirəm dəyərli münsiflərimizə. Valla, təşəkkür edirəm sizə bir daha. Təşəkkür edirəm, mən təbrik edirəm. Hər birini təbrik edirəm. Çünki finala çıxıblarsa, artıq bunların hər birisi qalibdir. Əlbəttə. Və mən icazənizlə, bugün çox bir önəmli bir gündür. Mənim əzizlərimin, Fərhad bəy, Xəyalə xanımın, onların qardaşının balaları, Məhəmməd Əli dünyaya gəlib. Mən təbrik edirəm Gül balanızı. Mən istədim alqışlayaq, çox rica edirəm. Xoşbəxt olsun. Təbrik edirəm sizləri. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Temir əmi, sizə də sözü vermək istəyərdim. Buyurun. Hörmətli ilin aşığı, hörmətli Fərhadoğlu Namik, mən sizin Atoz Fərhada təşəkkürümü bildirirəm ki, böyük ustada, böyük sənətkara təşəkkür edirəm ki, sizin kimi bir övladı yetişdirib, xalqa bu qədər siz zəhmət çəkirsiniz. Təşəkkür. Martın 24-dən indiyə qədər tanınmayan musiqiçiləri, tanınmayan xanəndələri siz xalqa tanıtdınız. Sizə böyük təşəkkür edirəm. Təşəkkür. Şəkildə qalib gələcək, təbrik edirəm. Təşəkkür edirəm. Ən böyük təşəkkür bizim kanalımızın rəhbəri Aziz müəllimədir ki, sağ olsun ki, bizə bu şəraiti yaradıb. Təşəkkür. Biz də təbii ki, sənin ulduzun kollektivi sağ olsun ki, bax belə deyək ki, bir gəncləri tanıdıq, inşallah işlə də görüşərik. Təşəkkür edirəm. Mən də buradan öz adımdan təşəkkür edirəm. Həm Namik müəllimə, layihəmizin rəhbərinə, həm kanalımızın rəhbərinə və bütün operatorlara, rejissorlarımıza, bütün efirdə əziyyəti keçən hər bir insana təşəkkür edirəm. Münsiflərə və Ozan İnstrumental Ansambla və mənimlə bərabər 3 ay ərzində saç ustam Elnurə təşəkkür edirəm ki, 3 ay bərabər mənimlə idi. Mən makyajım üçün Göyçək Günələ təşəkkür edirəm. Uşaqlar sağ olun ki, bu 3 ay ərzində mənimlə idiniz. Minnətdarım sizə və səhnəyə dəvət edirəm layihəmizin rəhbərini görək bugün. Hə, mən indi burada mənim bəxt dediyim kimi dəyərim üstünə sizə təşəkkürümü bildirəm. Rejissorlar, bütün kameramanlar sağ olun, musiqiçilər sağ olun. Bəli. Kamil Teymiroğlu və Malik Şevqoğlu, mənim istedadlı tələbələrim və mənim kömək edirlər. Sağ olun, hər şeyiz gəlin səhnə, zəhmət olmasa gətirin ödülləri və diplomları. İndi belə deyək, bizim bu, gəlsin bura qardaşımız, o fişək. Ateş və şanlıq da olsun, belə deyək, belə bir şey. Həyəcanlı anlar. Dördüncü yer kimdir, üçüncü yer kimdir və əziz tamaşaçılar, sizə bir şey vurguluyum ki, burada, bax, burada bizim deyək ki, bunun ağzınası bizə zəhmət olmasa, buradakı iştirakçıların dördünün də adı kameramanı zəhmət olmasa göndər. Gəlin, mən kömək edeyim. Bunların dördünün də adı buradadır, yazdırmışıq ki, təbii ki, və bu birinci yerə çıxana, təbii ki, bu kubok tərəfindən sağlam olduğunuz çox qiymətli bir kubokdur, çox gözəl bir kubokdur. Görək bu kubok kimin olacaq? Qızıl suyuna batmış belə deyək, bu kuboklar tərtib olunacaq və o bir sahanı bir anda baxımın o və çox gözəl bir, yenə həmçinin birinci yerə çıxana, bu gözəl bir, bax belə bir gözəl bir diplomdur, çox gözəl bir diplomdur, mən tərəfindən İnşallah. Belə deyək. Və bildiyiniz kimi görürsünüz, bu da Azər Kərbəcərinin də
50 adlar yazdım. Bu salonun ama... hamısının adları var ve tabii ki o birisi belə deyək, o digər iştirakçılarında burada bəxurladığım üçün bunların da hamısının görürsünüz da aziz tamaşaçılar ve kameramanlar zəhmət olmasa göstərir. Her biri diplomla təsdiq olunur. Her biri diploma ve heç birində burada adı yoxdur. Çünkü bilinmir ki kim birinci yerdi, kim ikinci yerdi, kim üçüncü yerdi, kim dördüncü yerdi. Bunu bəlkəm açıqlayaq. Lara hanım deyir. Bəlkəm açıqlayaq, ne deyirsiniz? Gəlsin. Beləliklə, nəticələr hazırdı. Durun əla sizə. Sənin ulduzun 2 Səs yarışmasının, Namiq müəllim, dördüncüsünü elan edin, axırdan. Kim sonra desin? Dördüncü yerin sahibi kimdir? Şamil Qədəbəyli, dörd nömrəli şəxsimiz. Təbrik edirin Şamil. Sən təbrik edirəm. Sən çox bu sözün əsl mənasında burada bir sənəs göstərdin. Baxmayaraq, mənim yerim sən ona görə, amma çox gözəl oxudun. Sən təbrik edirəm, hər biriniz qalibsiz. Dördüncü yeri, birazdan inşallah bunu yapıştıralım üstünə belə. Və üçüncü yerin sahibi. Əli Beyradalı, iki nömrəli iştirakçı. Əli, sən də sözün əsl mənasında həm danışığınla, həm oxumağınla tamaşaçıların yadında qalmışsan, mən isə həftədə lider olmuşsan. Təbrik edirəm sən də. Və sənin atalı sağ ol. Beləliklə, sənin ulduzun iki, səs yarışmamızın ikinci yerin sahibi... Kimdir? Azər Kəlbəcəli, 10 nömrəli iştirakçı, 19 nömrəli iştirakçı. Və təbii ki, qalib, Vüsal Zənginallı, onu təbrik edirik. Bravo! Və bu... Sənin ulduzun iki səs yarışmasının qalibi, Vüsal Zənginallı. Vüsal, sən təbrik edirəm, bu kubok. Sənin ulduzun iki yarışmamızın kubok sənə və... Və bu, gördüyünüz kimi, bu gözəl bir diplom da sənindir. Düzdür, bunların hər biri, qardaşlarımızın hər biri layiqdir. Və o diplom da bizim kanalımız rəhbəri tərəfindən sizə təhvil olur. Hər birinizə uğurlar arz edirəm. Sözün əsl mənasında, biz tamaşaçılara belə deyək ki, sözün əsl mənasında gözəl bir, necə deyim, bu da sənətçilərimizi tanıqdır. Bəli. Və yenə deyim, deyirəm, kanalımızın rəhbəri və prietiri ailəsi sağ olsun. İnşallah sənin uzun işdə. Görüşərik. Görüşərik. Biz Namiq müəllimlə də bütün heyətimizlə sənin ulduzun 3 səs yarışmasına qədər sizinlə sağollaşırıq.